Tamam dostlar, belə bir gözəl iki otaqlı, kürsülü həyət evi satılır. Münasib qiymətə belə bir həyət yanı sahəsi var. Kupcalıdır, kupca əldədir. Evimizin giriş hissəsidir. Girişdə solda yerləşir qonaq otağı. İki otaqdan ibarətdir, Masazır qəsəbəsində yerləşir, 6 nömrəli məktəbin yanında. Qiymət 42 min manatdır. Cüzi endirim nəzərdə tutulub. Bu isə mətbəx hissəsidir. Burada isə digər otaq, yataq otağı yerləşir. Əmlakçı ilə əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.